kanala abunə olmağı və bildirişləri açmağı unutma. Hə dostlar, divanxanadan davam edirik. Şirvanşahlar divanxanasıdır və mən burada olmuşam. Hə, yadıma düşdü bura. Real həyatda olmuşam da, yəni oyunda yox. Mən real dünyadayam. Məgər şər qüvvələri ilə dönüş sona yetib? Nə? Qarğa! Tələsmə, zavur, gözlə. Onun sıfatına baxın. Hə, çox güman ki, burada işarələr axtarmalıyım. Təbii ki, axtarmalısın işarələr. Oyunumuz işarə axtarmaqdan da onu istəyir. Daq. Düşək haralarsa buralara. Amma oxşadıblar, ha, xeyli oxşadıblar. Burası pişiklər bu qədəm çox deyildi də, yəni orada. Aha, Səbail qalasından daşlar. Daq, frizləri tapın. Friz bilsiniz nədir? Friz... Daq, Bakının gerbləri. Aha. Bakının gerbi heç nə. Yeraltı yaralanmada, qala divarlar. Faktlar, nərd. Frizlər bə bunlardır, hə. Yaxşı, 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 yaxşı. Frizlər tapmalıyıq. Frizləri də buralarda tapaq da, belə yaxın duruq. Aha, əcdaha, Alduin, Skyrim. Burada nə var? Açqın işləmir, sənən açqınlə belə skan eləyəsən belə... Burada nə işarə var, burada nə işarə var? Frizləri tapın. Ensiklopediyaya mətin alalım. Günəş qaranlığa qalib gələn xeyir qüvvələri əks etdirir. Altında, üstündə də əcdaha var günəşin. Əcdaha yəni günəşi onun. Nay, nay, nay. Daq, ensiklopediya nə əlavə olundu? Personajlar, yerlər. Faktlar. Zərdüşlükdə apokalipsis, apokalipsis. Əcdaha, nə bilim, 6 buynuzlu, 4 buynuzlu keçi. Nəysə, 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 uzaşmayaq. Uzaqlaşmayaq. Arada inansız, elə sözlər deyirəm arada. Sonra videoya özüm təkrar baxıram. Deyirəm, yox belə bu sözləri mən deməmişəm. Bilirsiniz, o qədər oyuna belə başım qarşıq olur ki. Yəni, bəzən arada nə qatıqlayıram, nə deyirəm, nə danışıram. Tak, burada olduq. Ay, sən öl, burada olmuşam mən real həyatda, bax. Buradan qalxırsan, buradan qalxırsan. Ay, sağ ol. Olmuşam, ba, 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 real həyatda gəlmişəm, buradan çıxmışam, buradan. Buradan, ba, bilet almışaq, bir dənə də qaqaş vardı, bilet. Deyirdi, ərəblər gəlir, ərəblər mırta gəlir, şeyə. Nəydə o, işgəncə alətləri sərgisinə. Hə, gəlirdi buradan. Buradan da deyəsən, yox, bura yox, bura deyildi. Buradan gedirdik. Buradan bileti alırdıq. Deyirdik, ba, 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 bura gəlin. Buradan da deyəsən, ba, buradan mı qalxırdıq, oradan mı qalxırdıq, ucaq yadımdan çıxıb. Hə, nəysə də. Dayan, frizləri tap. Frizləri harada tapaq? İşarə qoymamısan axı içərdə. Hmm, problem, problem, problem. Bağışda pişik. Tak, bura yox, bura yox. Bəlkə bura yenə qayıtmalıyam. Yox. Xatırladaq ki, xatırladaq ki, məqsəd, məqsəd, bu dəqiqə bizim məqsəd frizləri tapmaqdır. Friz tap dediyin yekə daşlardır, daşların üstündə şəkillərdir. Lore dilində desək. Onları tapmalıyıq. Hədəf bu dəqiqə onlardır. Onları tapmağın da yolu nədir? Qaçırıq, gəzirik, axtarırıq. Baban, sən bu frizdir. Qılınc döyüşə əks etdirir. Xeyr və şərin döyüşü ola bilsin ki, aha! Hə, deyir Şirvanşahlar sarayının hamamında da ola bilər, batmış Səbail qalasında da ola bilər. Səbail qalası söhbəti nədirsə ləzzət edədi, maraqlı bir şeydir, bilmirdim. Yəni, bilmirdim ki, bu qədər bir şey bilmirəm, yəni, Bakı haqqında. Nə biləm, yeni bir şeydir. Hə, nə? Nə pişş? Nə oldu, şər qüvvələr üzə gəldi, çıxdı.
Təsadüfə bax. Yağış yağdı. Zontik də götürməmişik. Aha. Divar bəbir rəhdə olmamalıdır. Tak, tak. Qaç, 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 qaç. Görmədiyin şeydən qaç. Hamamlar. Şirvanşahların hamamına girmiş, gəlmiş. O, canavar. Sən öl. Canavarla döyüşür indi. Oba, boss fight, boss fight. Ulama amık. Evde pul olmayacak, ulama. Sən öl, boss. Boss fight, atağa. Aa, wow, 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 amık, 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 amık. Oh, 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 sıxdı məni. Sıxdı məni küncə. Sıxdı küncə məni. Bülə, ay bülə. Ə, sıxdın küncə məni, qoy çıxım. Cundura bağı. Ya bax ya. Ho. Aha. Fərhad yoruldu. Vaxtında idman dərslərinə getməli idin də amık. Belə ha kim hardan burda? Belə həyəcanlı boss fight görməmişdim. Niyə yalan deyim hə? Aha, yenə gəldi amıq. Ha, va, va, va. Uju, uju, sən nə vaxtdan belə böyüdün? Canımız da azdır. Yaxşı ki, künçlərə bu tabletkaları yığıblar. Hədi, səbir ver də, aman ver, hə. Ucu. Sən öl, hər yer dağdır. İcra hakimin bundan xəbəri var. Yoruldu. Yoruldu Fərhad. Diyanın görünmə. Burada parlaqlığı artırmaq olmaz. Qamma. Va, bu başqa söhbət. Yoxsa belə qaranlıqda qalmışıq elə. Ed, ala, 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 ala. Ala, ala. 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 Amıq. Canının yarısını doldurmuş eləmişik. Aparmışıq. O söz canımız da azdır da yəni. Tak, mən elə gəlir, yoxsa Fərhad bu dəqiqə çömələb gəzir. Ay, s*** gəldi burda. Qırıl da, qırıl, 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 qırıl. Ala. Bir dənə yekə qoy, bir dənə vur.
Amıq belə. Bir də arıq canım var ha. Absa bir də arıq deyil. Gəl indi sən, gəl sən bilet, gəl indi sən. İt belə. Ula ula sən, ula. Gələ. Ala. Ala, ala. Ala. Binə qoy, binə qoy. Ala. Ala. Bunu dərsən götürmək olar indi. Bundan sumka kaşlok düzəltmək olar indi. Açıq su qoysun tapın. Bu açıq deyil, axı bağlıdır. Üstü öldü ha, birinci boss'u öldürdük. Səbail qalası vaxt bilinmir. Yerə zamanda səyahət yaxşı. Suyun altdayıq indi biz. Mən parlaqlığı artırmışam, deyəsən çox artırdım. Oh! Bakının o bir tərəfində çıxdıq. Mənə bir dənə deyin görün, belə yer həqiqətən var yoxsa, yəni gediş var ora. Tak, bir dənə gördüm ki, buranın qanmasını çox eləmişəm. Tak, çatmayan frizi tapın. Yaxşı. Tak, skeletlər tərpən. Yox, tərpənmir. Mənə elə gəlir, yoxsa başqa bir silah tapmaq lazımdır bizə. Əlimizdəki silah çox ağırdır. Plus tapança çox mənasızdır. O xatandan zaddan olsaydı. Blə. Yaxşı, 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 yaxşı. Heç inansam, onları ciddi almaq fikrim yoxdur. Fikrim yoxdur. Bu nədir? Tort. Bura nədir? Bu tortun arxası. Çatmayan friz budur da, yəqin ki. Yox, bu friz deyil axı. Hə də budur friz. Amma bunu götürmür, yaxşı. Deməli bu deyil. Onda budur. Aha, bir dənə butan axışından ötürü gəlmişdik bura. Bu abişim buta, qız qalasının buta oxşadığını, butaya oxşadığını göydən bilinir o, heç onu da bilirdim. Deyə döyüş oradadır. Göyə indi şarə ora göstərir. Yenə pıçıltılar. Davay Avesta, aç yol göstərir. Zaman daş saatda donub. Bu sabit vaxt saatlara, günlərə, sonra aylara, sonda isə illərə keçir. Nə? Sadın zərət qastı az qalıb. Belə labirint yeri. Mən zəhləm gedir. Şər qüvvələrə baxın. Nə? Qırıl da. Yo bunu qarğa. Davay döyüş səhnəsi. Sən kimsən? Aha. İşə düşdük. İşə düşdük, heç bir şey. Oh, canını yarısını apardım sən öl. Prosto da mənim canımın yarısını apardı, mənim də canım yoxdur. Xəşir oldu hamısı.
Davay, vşo, öldün. Ala. Ala. Qırıl. Vşo. Şər qüvvələrin döyüşü bundan ibarət idi. Buy. Bahar. Bahar deyil məncə, öldür geçsin. Nə baş verir? Bunda canı azdır deyə. Bahar deyil, öldür geçsin. Bahar je getdi, başarsan Bahar evləni. Ay, sal, dedim də Bahar deyil. Vur başından, davay, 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 vur. Sox gözünə onu. Ay, sal. Qarğalar da hələ məni döyür. Burn witch. Burn witch sözündən gəldin ki, götürürlər, amma nəysə də. Nə baş verir? Nə baş verir? Nə baş verir? Qayıtdıq yenə küçələrə. Və kim ölüb belə mahnı çaldılar? Zülmət dünyasındayıq, hələ çıxmamışıq. Real dünyaya qayıdın. Tak, burada... Bu nədir? Bax, mən bu nə məntiqsiz hərəkət idi elədim. Yaxşı, zülmət dünyası buraxmır bunu. Buraxmır, eybi yox, biz buraxdırarıq. Bəlkə bunu... Yax, yax. Belə çox banal var o. Tak. Məqsəd nə idi bilmirəm, prosta istədim vuram onu, heç bir şey vurdum. Oy, blə! Belə riski gəlməyin də. Belə riski gəlməyin də, ha. Gözləmirdim, heç bunlar gəlb çıxacaq. Siz şeydə deyildiniz, yerin altında deyildiniz, siz burada çıxdınız. Ekskursiya çıxmışsınız, başa düşmürəm. Daha güllələri qoruyaq, güllələr bizə çox çətin başa gəlir. Əslində, yox, əslində çətin zədə başa gəlmir. Burası da yenə də da güllə lazımdır. Tak, səhv gəldik, yaxşı. Aha, qara kafirlər. Bizim tərəfdə deyim də kafirlər. Qara donlu kafirlər. Bələ, demək ki, bir də ondan qırışacaq. Ondan qırışmaq istəmirəm. Amma əgər onun qılıncını, xəncərini götürə bilsək, döyüşüb, onda heç bir şey. Onda razıyam, döyüşək. O, bələ. Ala. Ala, bələ. Hala, nə gözləyirsən? Yaxşı güllələr sağlamışam. I have to find another way to return and
to meet with Bahar to learn from her about Stone Clock. Taş saat zat. Nə? Yaxşı. Mənə bayaq elə, mənə elə gəldi. Yoxsa bayaq 2 dənə bossu biz çox belə 2 boss arasında vaxt çox az idi. Nə yazır? Tərcümə elə. Tale hər kəs və hər şey üzərində hakimdir. Heç kəsin heç yerdə gizlənə bilməcəyi küləkdir. Yaxşı. Sən deyən olsun, brat. Məqsəd nə idi bilmirəm. Prosto vurdum. Siz o uzaq... Aha, yılanlara bax. Fıs! Ha, gəl. Fıs! Fıs! Başqa. Oy, bülə. Bu da getdi, davay, nə qaldı orada, gəl. Gəl, gəl, əziyyət çəkmə, mən gəldim özüm yanına sən. Başqa. Yenə, hə, bu arxamca gəlib. Pisi qurtardı. Yo, burada var imiş. Ay, bülə, hara vurursan? Oho. Ona rahatlıq səsi idi. Oho. Bax, canım azdı, canım azdı. Nə tər elə oldu bilmirəm. Amma o qara donlu kafir zad gəlsə çox pis olar. Çünki gülləm azdı. Bilməmək ayıb deyil, soruşmamaq ayıbdır. Ay, sağ ol. Tamamilə razıyam. Tamamilə razıyam. Bilməmək ayıb deyil, qara donlu kafir. Şəhər hərəsinə bir dənə qoydum bəsdir. Siz mənə nətər əhatə eləyirsiniz hər tərəfini? Hər tərəfli. Can. Sənə, zor. Haradasa çoxlu belə yeriyən əskər səs eşdirəm. Vabşa biz düz yedirik. Yəni tullandıq, kafir. Hıss, gəl, xoşuma gəl bundan səzi. Ooo, hardan tökülüşdülər? 50 metr, gedirik, gedirik, azalmır, bu nə deyə? Nəsə zəncir səsi işdirəm, heç ləzzət eləmir mənə. Kafirin qollarında zəncir var, səhv eləmirəmsə. Aha. Temadılar ya bunlar. Hələ qarğalar. Mən həmişə qarğalardan xoşum gəlib. Niyə belə eləyirsiniz? Bələ, mənə can lazımdır. Mənə can lazımdır. Ölsəm nə olacaq görən? Ümid eləm ki, ölməyəcəm. Bu effekt ləzzət verir mənə. Bilmiyorum, hansı oyunda görmüşəm bu effekti. Sonar effekti. Taaaak. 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 Tak. Aha. Açıq meydan. Və bir dənə də... Ay, bləh.
Bu barmaq başla dalaşmaq var. İndi ona başı böyük barmağa oxşuyur. Ona baxın siz bunu. Ay belə canım olmayan var ha, yox canım. Yaxşı, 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 yaxşı. Dalbayıb. Tamam, bir yerdə dur. Bir yerdə dur. Of, gözünə nə qoydum? Of. Of, nə qoydum gözünə? Dayan ya, o. Ah! Ala! Ala! Sən bled Triginta Septemlə dalaşsan, suka. Neçə saniyə keçdi? Uy, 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 dramasına bax, uy! Uy, uş, uş, uş. Of, başına nə idi o düşən? Aha, mərkəzi küçələr, 20 dekabr. 17:00. Qar yağır. Payatonla. Bayje bu gerçəkdən tam uzaşıb, çünki Bakıya qar yağmır, vəbşə Azərbaycana qar yağmır. Dağlıq yerlər istisnə. Yəni də, yəni dünən qar yox idi. Azərbaycanda hava elədi onsuz da, bizdə hava elədi. Bu gün gündüz, sabah qar. Ona telefon tutmaq dər rəxit kimi. Hə, yadındadır. Deyir evimin yanına get, sağda aparım səni. Hı, Baharla görüşdük. Gəl Bahar, gəl, gedək, apar bizi sağdın yanına. Nəsə anasına boz qarz tarmaq istəyirdi, yadınızda? Bilirsən nə bax, ha, davay? Aha, Baharın atası paqa qatmış. Aha. Ortaya məlum çıxdı ki, məlum oldu ki, bəs Baharın atası poğa qatıb. Axırda Axriman da o çıxsa vəbşə də, yəni oyun onda 10 qiymət qoymaq olar. Ha. 9. Saat 9. Orada 21 nətər gördün sən. Bələ, gördünüz nətər saydı, hesabladı, çıxartdı. Oxu istəyirsiniz aşağıda. Qartmaq istəmir Bahara. Gentleman bələ. Bir də görüşməyəsiz.
kimi sinməyə yer axtarır. Yaxanı bağla da, koftanın yaxasını bağla. İşiyirsən koftanın yaxasını bağla. Paltonun kofta nədir? Bağla, başına papaq qoy. Hamama gəb, hamam tapmalıdır bilə. Nəysə, bu məcərələrini burada saxlayıram. Növbəti videolarda görüşənə dək. Bu videoda 3 dənə boss öldürdük. Təpəgöz idi, canavar idi. Bir də nəydə, cadugər, ifritəni öldürdük. Ümid edirəm, əyləndiniz. Sağ olun dostlar, video like atmağı unutmayın. Növbəti videolarda görüşənə dək.